Azərbaycan ordusunun hərbi qulluqçusu həlak olub. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Azərbaycan ordusunun müddətli həqiqi hərbi xidmət hərbi qulluqçusu əskər Məmmədli Cavidan Abdüləziz oğlunun silahla davranış qaydalarının kobud şəkildə pozulması nəticəsində həlak olması faktını təsdiq edirik. Faktla bağlı cinayət işi başlanılıb və araşdırma aparılır deyə Müdafiə Nazirliyinin məlumatında bildirilib.